Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Elgizlə izlə proqramında maraqlı anlar yaşanıb. Ruhəngiz adlı xanım evlənmək üçün proqrama müraciət edib. Qadın ilk evliliyinin uğursuz olduğunu deyib. O, Elgizlə izlə verilişində Bəxtiyar adlı bəylə ailə qurmaq istədiyini deyib. Ruhəngizin 51, Bəxtiyarın isə 32 yaşı olduğundan onun bu istəyi aparıcıları və studiyadakı tamaşaçıları təəccübləndirib.